Buraxılışımız devam edir. Azərbaycanda əhalinin sıx olduğu məkanlarda virus təhlükəsini aradan qaldırmaq, yoluxma sayını ən azı minimuma indirmək üçün yeni, olduqca maraqlı üsul təklif edilib. Sözü gedən üsulu biznes konsultant Rəşad Ataşov Qafqaz TV-yə özəl müsahibəsində geniş şərh edib. Ayrıntılarla yenilikdə tanış ola bilərsiniz. Biznes konsultant Rəşad Ataşov mövcud şəraitdə sıxlığın yarada biləcəyi problemlər və onların aradan qaldırılması üçün yeni yanaşmalar təklif edib. Sosial məsafə ilə bağlı təklif olunan strategiyada müsahibimizin fikrincə, problemi kütləvi qadağalar qoymaqla yox, daha detallı analiz etmək, əsas risk daşıyan sahələri müəyyənləşdirmək və yalnız bu sahələrə uyğun limitlər və qadağalar qoymaqla daha effektiv formada həll etmək olar. Sosial məsafənin metrlə qorunması, yəni bildiyimiz 2 metrlə məsafənin qorunması, ölçülməsi və nəzarət olunması qeyri-mümkün olduğu üçün mən təklif etmişdim ki, biz bunu daha çox sahə ilə ölçək və sahə ilə ölçüdükdən sonra ümumiyyətlə bu məsələyə sahə məsələsinə yanaşaq və insanların daha çox toplaşdığı mərkəzlərdə, ticarət mərkəzlərində, istirahət yerlərində və s. həmən obyektlərin deməli, ərazisinə uyğun olaraq, sahəsinə uyğun olaraq biz onlara limitlər qoyaq. Eyni anda qəbul edə biləcəyi müştərilərin sayı üçün. Bu da ondan əmələ gəlir ki, əgər biz istəyiriksə bir şəxsə minimum 2 metrlik sosial məsafə saxlayaq, o zaman bu həndəsi ölçüdə 12,5 kvadrat metr eləyir, yəni 2 metrlik radius olan bir dairənin ərazisi, sahəsi və biz bundan yanaşaraq hər hansı bir obyektin, misal üçün 1000 kvadrat metrlik ərazisi, işlək ərazisi olan bir obyektin eyni anda nə qədər adam qəbul edəcəyini tapa bilərik. Çox sadə üsulla 1000 kvadrat metri 12,5 kvadrat metrə bölməklə biz müəyyənləşdirə bilərik ki, həmən obyektdə eyni zamanda eyni anda, hər hansı bir saatdə 80 nəfər insanın olmasına yəni, imkan vermək olar. Onun fikrincə əsas məsələ insanların ən çox kütlə halda harada toplaşması, nə üçün və hansı saatlarda daha çox sıxlıq yarandığını müəyyənləşdirməkdir. Rəşad Ataşovun fikrincə bunlara diqqət etmək kifayət edir ki, yoluxmanın sayı azalsın. Müsahibimizin sözlərinə görə, onsuz da virusun yayılmamasına 100% nail ola bilmərik. Bizə iqtisadi aktivliyi ilə pandemiya arasında optimal balans əldə etmək lazımdır. Bu selektiv yanaşma olsun, yəni hər hansı bir belə deyək ki, biz milyonlarla insana eyni cür yanaşmaya, əksinə insanları iri şəhərlərdə, karantin tədbiq olunan iri şəhərlərdə evdə saxlamaqdansa, evdə qorunmaq əvəzinə onların daha çox cəmləşdiyi, daha çox getdiyi yerləri müəyyənləşdirək və o yerlərə tədbiqləri, limitlərimizi qoyaq. Və biz, bu mən nə demək istəyirəm, misal üçün tutaq ki, supermarketlər, mollar, restoranlar və yenə də bunu araşdırıb tapmaq olar ki, və bunların da sayı minlərlə deyil. Bunların sayı, məsələn, ən böyük şəhərimiz olan Bakıda mən inanmıram ki, 300-400-dən artıq olsun. Və biz bu yerlərə limitlər qoymaqla biz burada yoluxmanın qarşısını tənzimləyə bilərik. Bundan başqa ən vacib məsələ mənim şəxsi fikrimdir bu ki, yəni daha çox cəzalarla yox, həmçinin də mükafatlandırma ilə idarə edək. Yəni, misal üçün, mükafatlandırma eyni zamanda onu göstərir ki, misal üçün, biz hələ indiyənə kimi bilmirik ki, misal üçün, Bakıda hansı supermarket və yaxud hansı bir restoran sosial məsafəni ideal formada qoruyur, özü təşəbbüs irəli sürür və özü heç kimi gözləmədən, özü bir yeni üsul tədbiq edib, məqsədi, hədəf odur, 2 metrlik məsafə, eyni zamanda daha çox adamlar toplaşmasın. Yəqin ki, belə müəssisələrimiz var və çoxdur. Bu mənim şəxsi təklifim ondan ibarətdir ki, biz ünsiyyət kanallarını dəyişməliyik. Yəni, nədir? Təbii ki, TV, bugün televiziyalar daha çox dinlənilir, etibar olunur. Yəni, televiziyanın öz kütləsi var, öz kütləsinin ətrafında daha çox etibar olunur. Televiziyaya baxan Instagrama ola bilsin ki, az baxır və yaxud da Facebookda canlı yayınları az izləyir. Amma bu demək deyil ki, biz yalnız televiziyadan danışmalıyıq. Biz həmsinin, elə həmən o televiziyanın özünün sosial şəbəkələrdə olan kanallarından danışmalıyıq. Oradan çıxış etməliyik. Və üçüncü şərt, danışan insanları diversifikasiyasını. Yəni, danışan şəxslər yalnız uzun müddət ekspert işləmiş şəxslər yox, müxtəlif insanlar olmalıdır. Yəni, bu bir könüllü ola bilər, bir gənc ola bilər, bir alim ola bilər, tanınmış, daha doğrusu etibar qazanmış. Əslində, mən ona toxunacağım, tanınmışlar məsələsi burada biraz fərqlidir. Cəmiyyət tanınmış, kimsə daha çox tanına bilər, amma etibar
onun sözünə bəli etibar məsələsi, etibar olunması fərqlənə bilər. Hesablamalara görə dünya COVID-19 ilə hələ uzun bir yol getməyə hazır olmalıdır. Bizim də hamı kimi bu virustan tez bir vaxtda xilas olmağımız çətin görünür. Və bundan əlavə, bayaq biz qeyd etdiyimiz kimi müəyyən sahələrə, bayaq, misal üçün iri şəhərimiz olan Bakıda 300-400 müəssisə var ki, iri müəssisələrdir və insanlar orada daha çox toplaşırlar. Biz o müəssisələrə qadağalar qoymaqla, eyni zamanda sahibkarları da unutmamalıyıq. Dövlətin iqtisadi tənzimləmə proqramları var və həmən sahibkarlara müxtəlif yardımlar oluna bilər. Misal üçün, biz bilirik ki, əsasən insanlar axşam saatlarında öz səfərlərini eləyirlər, tutaq ki, restoranlara və yaxud alış-veriş mərkəzlərinə saat 6-dan sonra. Məsələ də ondan ibarətdir ki, 6-12 aralığında daha çox kütlə olur həmən müəssisələrdə, həmən obyektlərdə. Misal üçün, götürək hazır ki, 2 saatlik icazə SMS-lə. Bu bir tərəfdən yaxşı bir şeydir, amma o bir tərəfdən biz nəzərdən qaçırırıq ki, hamı icazəni saat, misal üçün, hamı da olmasa, əhalinin 60-70% icazəni saat 6-dan 8-ə arasında götürür. Düzdür mü? Yəni, alıcı qərarları, alıcı addımlarının çoxsu üst-üstə düşür. Və biz, siz fikir versəz, məsələn, yəni marketlərdə, misal üçün, ərzaq mağazinlərində siz görə bilərsiniz ki, həmən saatlarda sıxlıqlar olur. Baxmayaraq ki, bu sərt karantin qapanma deyil, yenə də 2 saatlik icazə olduğu üçün hamı icazəni eyni saatlarda alır və biz bu arada nə eləyə bilər? Biz sahibkarlarla daha çox təbliğat aparmalıyıq. Bayaq dediyim kimi, bəlkə elə sahibkarların özlərindən elə ideyalar ala bilərik ki, biz özümüz təcrübələnə bilərik və digərlərinə onu tətbiq eləyə bilərik. Və biz sahibkarlar görüş aparıb, təbliğat aparıb. Onların düşüncələrini ala bilərik ki, o öz obyektində necə tənzimləyə bilər ki, qapanma çox olmasın. Və bu nəticədə həm sahibkarın marağını qorunmuş olar, eyni zamanda da insanların sağlamlığını qorunmuş olar. Odur ki, bu problemin həlli iqtisadi və səhiyyə məqsədlərini optimal birləşdirə biləcək uzunmüddətli belə strategiyaların hazırlanmasını tələb edir.